أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم، والصلاة والسلام على رسولنا محمد وعلى آله وأصحابه أجمعين. Dəyərli müsəlman bacı və qardaşlarımız, əvvəla Allaha sonsuz həmd sənalar olsun ki, bu mübarək ayı bizlərə oruç tutmağı nəsib elədi və artıq bu gözəl ayın son 10 günündəyik və bu demək olar ki, İslamın iki böyük bayramından biri olan Ramazan bayramına sahili günlərimiz qalıb. Allah bu bayramı bütün İslam aləminə və həmçinin bizim vətənimizə və millətimizə gözəl bir şəkildə keçirməyi nəsib eləsin. Sadəcə bayram günlərindən qabaq Ramazan ayında yerinə yetirilməsi lazım olan bəzi vacib olan əməllərimiz vardır ki, bunlardan da ən öndə gələni Ramazan ayından, bayramdan əvvəl fitrə zəkatının çıxarılması və onun adəti olan yerlərə paylanması məsələsi var. Mən istərdim bu barədə həmkarım Qafqaz Müsəlmanlar İdarəsinin fətva şöbəsinin əməkdaşı Ağa Seyid müəllim geniş şəkildə bizə məlumat versin ki, fitrə zəkatı nədir, hansı vaxt çıxarılmalıdır və kimlərə verilməlidir. Bismillahirrahmanirrahim. Həmd olsun Allaha ki, bir gözəl ayı artıq sona vurmaqdayıq və Allah Taala bu ayın feyzindən bizləri bir nəsib eləmədi. Cəmi oruç tutanlar, namaz qılanlar, bu ayda Allaha ibadət eləyənlər, Allah oruclarını, namazlarını qəbul eləsin. Bu, böyük bir rəhmət ayının yaşanması və sonda da təbii ki, Allah Taalanın bu ayın sonunda öz bəndələrinə təyin etdiyi bayram günü sevinclərinin bölüşməsi, yəni Allah qarşısında bunlar yəni öz ibadətlərini sağlam şəkildə başa vurmuşdular və Allah Taala inşallah ibadətlərinin sayəsində onların günahlarını bağışlayar və ən böyük müjdə olan cənnət müjdəsi ilə inşallah onları müjdələndirər və ona görə də Allah Taala istəyir ki, bu bayram günündə bütün müsəlmanlar sevinsinlər. Bütün müsəlmanların sevinməsi üçün təbii ki, həyatımızda, həyatımızın müəyyən sahəsini, demək olar ki, əksər hissəsini əhatə edən maddiyyat məsələsidir. Maddiyyat məsələsində də insanlar bir-birlərinə dəstək dursunlar deyə, xüsusilə də müsəlmanlar, müsəlman bacı və qardaşlarımız, imkanlı olanlar, imkanı olmayanlara, ehtiyacı olanlara müəyyən qədər fitrə zəkatından ailədə olan hər insan üçün, hər adam başına bizim Qafqaz Müsəlmanlar İdarəsinin verdiyi fətvada qeyd olunan miqdarda 5 manatdan 10 manata qədər. Təbii ki, ola bilər sual olunsun ki, axı bu Peyğəmbər Səlavatlarının şəriətində əvvəlki dönəmlərdə buğda, arpa, kişmiş, xurma neymətləri ilə verilərdi. Təbii ki, o vaxtki neymət, o vaxtki qida əsasən onlar hesab olunurdu. Həyatın, insan sosial həyatın təminatını verən o neymətlər, zəruri qida maddələri kimi istifadə olunurdu. Amma bugün onu əvəz edən təbii ki, pul vəsaitidir, valyotadır və hər bir şeyi insan pul vasitəsilə artıq həll edə bilir. Onun üçün də bu Qafqaz Müsəlmanlar İdarəsi fətvasında xüsusilə də pul öz yerini tutur. Yəni 5 manatdan 10 manata qədər imkansız müsəlmanlara bayram gününün namazına qədər verməlidirlər. Təbii ki, müsəlmanlar çox vaxt, müsəlman bacı və qardaşlarımız, fitrəni çıxartdım deyə boynumda qalmasın belə təfəkkürlə yaşayırlar. Əslində elə deyil. Fitrəni çıxartmaq şərt deyil. Fitrəni çıxardıb fəqiri tapıb buna vermək şərtdir. Yalnız və yalnız o insana fitrə zəkatını verməkdə ehtiyat eləsinlər ki, ola bilsin ki, həmin insan fitrə zəkatını aparsın, dinə zidd olan işlərə sərf etsin. Təkcə o məsələ önəmlidir. Qalan bütün hallarda müsəlmanları sevindirmək, müsəlmanların qəlbinə xoşluq bəxş eləmək, onları daha da İslama, imana tərəf yəni yönəltmək daha yaxşı işdir. Və xüsusilə də fitrə zəkatını vermək, insanların həyat şəraitini yaxşılaşdırmaq, təbii ki, həyat şəraiti yaxşılaşsa daha da onlar öz ibadətlərini rahat şəkildə yerinə yetirmiş olarlar. Onun üçün də, yəni müsəlmanlar bu işlərdə
bir-birlərinə dəstək olmalıdır. Bu vacibdir. İnşallah. Demək, dəyərli müsəlman bacı və qardaşlarımız, İslam həqiqətən də ən son və ən mükəmməl bir dindir. Və bu dinimizin əsas devizi, əsas meyarı ondan ibarətdir ki, müsəlman Allaha iman edən bacı və qardaşlarımız arasında sevgi və mehribansılığın artması naminə bir şeyə diqqət etmək lazımdır. Bu da nədir? Allah Rasulü sallallahu aleyhi ve sellemin məşhur hədisidir ki, özü üçün istədiyini müsəlman qardaşı üçün istəməyən həqiqi iman etmiş sayılmaz. Bu o deməkdir ki, bu müqəddəs Ramazan ayın bayram sevincini biz necə yaşamaq istəyiriksə, bu sevinci ətrafımızda ehtiyacı olan, yetim, kimsəsiz, fəqir olan insanlara və müsəlman bacı və qardaşlarımıza da bu sevinci yaşatmalıyıq və gəldik bayram məsələsinə. Qafqaz Müsəlmanları İdarəsinin fətvasına əsasən Azərbaycanda Ramazan bayramı iyul ayının 6-sında qeyd olunacaq və bayram namazı da iyul ayının 6-sında bütün məscidlərdə qılınacaqdır. Sadəcə bizim xalqımızda əvvəldən qalan belə bir məsələ var. Bunu da qeyd edək unutmadan, Ağa Seyid müəllim ki, bayram günü ümumiyyətlə bayram namazına qədər də olmuş belə oruç tutmaq dinimizə görə haramdır. Yəni, bayram günü səhər açılandan sonuna qədər bayram hesab olunduğuna görə bu gündə istər 1 saatlıq, 2 saatlıq və günün yarısına qədər oruç tutmaq olmaz, haramdır. Bayram Allah-u Teala'nın bizlərə nəsib etdiyi sevinç və şənlənmə günüdür. Çalışıb bayram günündə diqqət edəcəyimiz bir neçə xüsuslar var ki, bunlardan birincisi budur. İkincisi nədən ibarətdir? Baxın, dinimiz hər məsələdə bağlı bir qapı və yaxud da bağlı bir yer qoymamışdır. Bayramın özəl xüsusiyyətlərindən biri nədən ibarətdir? Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, böyüklərə hörmət edib, kiçiklərə mərhəmət etməyən bizdən deyil. Baxın, bu bayram günündə küstə olanlar mütləq barışmalıdır. Əgər böyüklərimiz varsa, sağ olan, yaşayan ata-analarımız varsa, yaxındadırsa gedib onları ziyarət edib, əllərindən öpüb bayramlarını təbrik etməliyik və ya uzaqdırlarsa, bir telefon əlaqəsi ilə onların bayramını təbrik etməliyik. Burada kiçiklərimizi unutmayaq, övladlarımızı, uşaqlarımızı, bu bayramın sevincini onlara yaşatmalıyıq. Onları da bayram sevinci ilə həmhal etməliyik. Və həmsinin bildiyimiz kimi Azərbaycan Respublikasında mövcud olan məcburi qaçqın və köçkünlərimiz var, şəhid ailələrimiz var, Qarabağda vuruşan və orada əlil olan veteranlarımız var. Onlar da bu bayram günündə yad etməli, onların da çətinlikləri və problemləri ilə maraqlanmalı, gücümüz nisbətində onlara bu bayram sevincini mütləq yaşatmalıyıq və son olaraq da bu gözəl günlərdə duaların məqbul olduğu bu günlərdə dua edək və deyək ki, Allahım, qarşıdan gələn bu Ramazan bayramını bizim bu xalqımıza mübarək et. Rəbbimiz bu bayramları bizim işğal altında olan torpaqlarımızda qeyd etməyi və o gözəl yurdumuzun Şuşada, Kəlbəcərdə və Cıdır düzündə bayram namazlarını qılmağı Allah bizlərə nəsib eləsin. Əs-səlamu aleykum və rəhmətullahi və barakatuh.